Bakıda 4-cü beynəlxalq tibbi treninqlərə start verilib. 3 gün davam edəcək treninqlərdə Azərbaycanlı yanaşı Almanya və Türkiyədən alimlər də iştirak edir. Bakıda dünya səviyyəli alimlər tərəfindən 100-dən çox iştirakçıya laparoskopik və ümumi cərrahiyyə, endoskopiya, ultrasonografiya, radiologiya, ginekologiya və tibbin digər sahələri üzrə treninqlər keçirilir. Kurslar Səhiyyə Nazirliyinin Milli Onkologiya Mərkəzi, Topçubaş Fadna Elmi Cərrahiyyə Mərkəzi və Azərbaycan-Almaniya Tibbi Əməkdaşlıq Cəmiyyətinin birgə təşkilatçılığı ilə baş tutub. Treninqlər Avropada həkim, rezident və tələbələrə xüsusi peşə vərdişlərinin öyrədilməsi üçün tədris edilən proqramlarla aparılır. Bu ildən çox sevindirici haldır ki, Azərbaycanda artıq davamlı tibb təhsili sistemi başlayıb, hansı ki bu hər bir həkim üçün artıq vacibi bir hala çevrilib, hər bir həkim mütləq il ərzində bəlli bir tədbirlərdə iştirak etməlidir. Bu da hesab edirəm Azərbaycana dünya elmində, dünya tibb elmində olan yeniliklərin gətirilməsi və bizim həkimlərimizin də tibbin bu yeniliklərindən yararlanması və Azərbaycanda əhaliyə göstərilən ixtisaslı tibbi yardımın səviyyəsinin artırılmasına kömək edəcəkdir. Topçubaş Fadna Elmi Cərrahiyyə Mərkəzinin direktoru Rauf Ağayev, Milli Onkologiya Mərkəzinin baş həkimi Azad Kərimli, Almaniyanın Hanover Universitet Klinikasının profesoru Mikhail Gebel, Türkiyə Hacettepe Universitetinin profesoru Meral Kambak bu tip tədbirlərin Azərbaycanda tibb elminin inkişafına verdiyi töhfələrdən danışdılar. Kursların yüksək ixtisaslı həkim kadrların hazırlanması və onların müasir tibbin yenilikləri ilə məlumatlandırılmasında əhəmiyyəti qeyd olundu. Bakıda belə bir treninqdə iştirak etməkdən çox məmnunam. Mən Almaniyada əsasən kontrast maddələri ultrasəs müayinəsi ilə məşğulam. Burada təlim keçirməkdə məqsəd gənc həkimlərin nəzəri biliklərlə yanaşı təcrübə biliklərini də artırmaq, əldə olunan təcrübəni tətbiq etməkdir. Treninqlər Səhiyyə Nazirliyi tərəfindən akkreditasiya olunaraq 18 davamlı tibbi təhsil balı ilə qiymətləndirilir. İlham Zeynallı, Elçin Tağıyev, Nərmin Xəlilova xəbərlər.